Herkese salam, sizinle ben Kamil və bu videoda biz artıq TEG-in nə olduğunu öyrəncəyik və ilk HTML səhifəmizi yığacaq. Bunun üçün gəlin əvvəlki qovluğumuzdan biz index faylını Sublime-da açaq. Gördüyünüz kimi hələ ki bizim faylımız boşdur və gəlin onun içində salam sözünü yazaq. Misal üçün, yaddaşa salırıq, fayl menüsündən save istifadə edirik və yaxud da Ctrl-S. Bundan sonra mən Ctrl-S istifadə edəcəm vaxt itirməyə deyənə. Əgər biz indi öz faylımızı browserda açsaq, gördüyünüz kimi bizə sadəcə olaraq salam sözü çıxır. Amma gəlin indi biz belə bir şey eləsək, salam sözünü belə bir simvollar içində yazsaq və yaddaşa salırıq. Gedirik browserda görürük ki, biz artıq salam sözünü görmürük. Nəyə görə? Çünki browser artıq salam sözünü, bu həmin o işarələr içində olan salam sözünü tek kimi qəbul edir və çalışır ki, əgər HTML dilində belə bir tag varsa, onu bir əməliyyat kimi yerinə yetirsin. Amma təbii ki, HTML dilində salam adlı tag yoxdur, ona görə heç bir iş görmür. Və yəqin ki, artıq özünüz başa düşdünüz ki, belə bir simvollar içində yazılan bir söz browser tərəfindən tag kimi qəbul olunur. Və browser çalışır ki, həmin o tagi yerinə yetirsin, əgər hər hansı bir iş görürsə. Və yaxşı olardı, xatırladım ki, taglər iki cür olur, tag və cüt. Bizim bu qarşımızdakı salam tagi tag tagdir və onun əgər bağlayıcısı olsaydı, belə görünərdi. Salam tagini yenidə yazırıq, amma açılan yerdə qarşısına slash işarəsi qoyuruq və bununla biz artıq browser-ı deyirik ki, həmin bu açılan salam taginin bağlayıcısıdır bu tag. Və yəqin ki, özünüz başa düşürsünüz ki, salam adlı tag ümumiyyətlə HTML-də yoxdur. Bunu sadəcə nümunə kimi getirdim ki, sizə aydın olsun. Gəlin bunları sizə, indi isə gəlin həqiqi olan bir real bir tag yazaq. Misal üçün, bu tagi. O da, yəni cüt tagdir, bağlanmağı tələb eləyir, slash-ı unutmuruq. B tagi nə iş görür? B tagi açılan və bağlanan B tagləri arasında olan mətni və yaxud da sözü qalın eləyir. Misal üçün, biz əgər yazsaq bura Azərbaycan sözünü yazaq, gedək browserda baxaq, görürük ki, Azərbaycan sözü qalın oldu. Amma biz Azərbaycan sözünü sadəcə olaraq heç bir tagin içində yazmasaq, browser bunu artıq sadə bir söz kimi başa düşəcək və heç bir forma verməyəcək buna. Və yəqin ki, özünüz fikir verdiniz ki, biz kodda 2 dənə Azərbaycan sözünü ayrı-ayrı sətirlərdə yazsaq da, bizim browserda bu eyni sətirdəki kimi qəbul olunur. Browserin də bu iki sözü yeni sətirdəki kimi qəbul etməsi üçün bizdə bear tag var. Bear tagi məhz o yeganə taglardan ki, tag tagdir və bağlanmağı tələb eləmir. Yəni, bir daha bear yazıb, qabağına da slash qoymanın ehtiyacı yoxdur. Və bear tagi özündən sonra gələn hər şeyi özündən öncə gələndən ayırır, yəni yeni sətirə köçürür. Və misal ki, biz indi gedib öz kodumuza baxsaq, yəni səhifədə görürük ki, artıq iki söz ayrı-ayrı sətirlərdə yazılıb. Daha bir tag haqqında danışmaq istəyirəm, bu i tagidir. İtalik sözündən əmələ gəlir və i tagi arasında yazılan sözü kursiv formasında göstərir. Və unutmayaq ki, bear tagi də bizə lazımdır ki, yeni yazdığımız i tagi yeni sətirdə görsənsin. Gedirik browserda baxırıq və görürük ki, doğrudan da başqa bir formada yazılıb. Ümid edirəm, bununla sizə tagin nə olduğu aydın oldu. İndi isə gəlin, artıq HTML səhifəmizi yazaq. Və hər şeydən öncə gələn ən əsas tag doctype tagidir. Belə bir nida işarəsi və doctype sözündən ibarətdir. Sonra isə HTML sözünü yazırıq və bağlayırıq tagi. Yəni, bu tag tagdə indi izahlayacağım bu nə üçündür. Doctype tagi browser-a deyir ki, bu HTML5 səhifədir. Yəni, siz soruşa bilərsiniz ki, nəyə lazımdır bu? Onsuz da browser görür ki, index.html-dir. Yəni, .html isə artıq HTML fayldır. Amma bu belə deyil. Yəni, HTML-ın XHTML versiyası da var. Belə deyək, başqa bir versiyadır. Demək olar ki, HTML kimidir, amma sintaksis biraz başqadır. Yəni, kodlaşdırılması biraz başqadır. Ona görə də browser çaşmasın deyənə və bizim səhifəmizi normal, düzgün formada başa düşsün deyənə bu öncədən qeyd olunmalıdır burada. Bundan sonra gələn tag HTML tagidir və HTML tagindən artıq browser anlayır ki, səhifə başlayır. Bu HTML tagi cüt tagdir və səhifənin başlandığını bildirir. Və HTML taginin içində iki tag yazılır. Head tagi, o da cüt tagdir, bağlanmanı tələb eləyir və body tagi. İndi izahlayacağım, onlar hər biri nə iş görür. Deməli, head tagi nə üçündür? Head tagi head sözündən əmələ gəlib, ingilis sözündən baş mənası verir, yəni səhifənin başlığın.
Bu bizə səhifəmizi ayarlamaq üçün lazım olur. Yəni səhifə yüklənməmişdən qabaq browserə bir iki göstəriş veririk və o da bizim səhifəmizi müəyyən bir formada göstərir. Yazılardır, şəkillərdir filan. Bunlar hamısı body tag-in içindədir və siz hər hansı bir saytə açıb girəndə qarşınızdakı hər şey body tag-in içində yazılıb. Və biz əgər indi bu qədər kod yazmışıq, yaddaşa salıb gedib browserda yoxlasaq, yəni heç bir şey görən deyilik. Yəni bu sadəcə olaraq browser indi bizim səhifəni daha yaxşı başa düşür. Və istəyirəm biraz maraq atım. Məsəl üçün görürük ki, tabın üstündə index.html yazılıb, yəni faylın adı. Və əgər biz bunu başqa bir şeylə əvəz eləmək istəyiriksə, biz koda gedirik. Burada head tag-inin içində başqa bir tag yazırıq. Yəni tag-in içində tag də yazmaq olur, o problem deyil. Adı title tag-idir. Səhifə belə deyək, tabın üstündəki yazısını təyin eləyir. Sadə bir deyim. Title ilə başlıq deməkdir. Və məsəl üçün əgər biz burada yazsaq ki, tag nədir? Bir sual qoyaq. Səhifəni yeniləsək, görürük ki, başlıqda bizim söz yazıldı. Amma tam da ə hərfi düzgün yazılmadı. Nəyə görə? Çünki standart olaraq browser rus və Azərbaycan hərflərini başa düşmür. Eləcə də məsəl üçün biz burada yazsaq ki, elə belə rusça yazıram. Yeni səhifəni yenirik. Rus dilini ümumiyyətlə rus səhifəni vəbşə başa düşmür. Ona görə də nə edirik biz? Qaytarırıq Azərbaycan dilində yazımızı. Və bunun üçün bizə lazım olur meta tag. Ümumiyyətlə meta taglər üçün mən ayrı bir video yazacağım. Çünki çox böyük taglərdir. Orada çox yaxşı bir taglərdir. Lazım olur ki, səhifə istədiyin kimi ayarlayasan. Və meta tag-i məhz head tag-inin içində yazılır. Bu ümumiyyətlə 2 tag, title və meta tag-i head tag-inin içində yazılır. Və meta tag-i tag tag-dir, yəni belən kimi bağlanmağa ehtiyac yoxdur. Və məhz meta tag-ində mən nümunə gətirəcəm ki, atribut nədir? HTML-də atribut nədir? Atribut belə deyək də parametrdir. Məsəl üçün sizin parametrləriniz var ki, boyunuz, çəkiniz, nə bilim, rənginiz filan. Eləcə də hər bir tag-in öz parametrləri olur. Və meta tag-inin parametrlərindən biri charSet parametridir. Yazırıq charSet sözün, bərabər də işarəsini qoyuruq və dırnaq içində yazırıq nəyə bərabərdir. Yəni, misal üçün, əgər biz burada adam olsaydı, yazırıq ki, boyu, misal üçün, bərabərdir və boyun yazırıq, 100, nə bilim, 162 filan. Və amma, yəni, meta tag-ində elə bir parametr yoxdur, ona görə də silirik. Və charSet nə üçün ümumiyyətlə? charSet həmin bu ə hərflərini, rus hərflərini normal düzgün göstərilməsi üçün lazım olur. charSet parametrini əgər UTF-8 versək, biz istədiyimizi ala bilərik. Yaddaşa salırıq, səhifəni yenirik və görürük ki, ə hərfi normal göstərilir. Eləcə də misal üçün biz həmin o rus sözünü bir dənə şto sözünü misal üçün yazaq, səhifəni yenirik və normal görsənir. Yəni səhifənin bəzi hərflərini standart olaraq browserin anlamadığı hərfləri düzgün anlatmaq üçün. Və əgər sizə bura kimi hər şey aydın olduysa çox şad olaram. Amma nəsə sualınız varsa buyurun komentlərdə yaza bilərsiniz. Məmnuniyyətlə cavab verəcəm. Uğurlar sizə, sağ olun.